So, assalamu alaykum ya Abu Abdullah, assalamu alaykum ya Fatima Zahra. Bismillahirrahmanirrahim. Auzu billahi mineşşeytanirracim. Sen geldin Kerbela'ya konak, gözlerinden irak ya Resulallah. Sen geldin Kerbela'ya konak, gözlerinden irak ya Resulallah. Ölü bədşan Fatime balası düşdü elden uzaq ya Resulallah. Hüseynin qurban olum adına bizlərə adın madar örgətdi. Hüseynin qurban olum adına bizlərə adın madar örgətdi. Viladətdə Cəbrəil əmi qahi varəsini gəldi tərpətdi. Vəli bilməm Kərbəlada niyə sinəsin boğazın şimrə görsətdi. Məazallah Allahın kanını tökdi əhli İraq ya Resulallah. O gündən 1400 idi keçib, indi də belə billəm ruba bağlar. Qaranlıqda axtar idi gülüm, dil dodağa fərat ya Resulallah. Hüseynin bir süt əmər balası teşnə oxladılar qan diyarində. Yaralı quş tək bələhdə bala saldı hey ələyaq ya Resulallah. Resulallah ya Resulallah, uca səslə ya Resulallah. Allah ya Nəbi Allah, Allah ya Nəbi Allah. Əhsən, əhsən. Peyğəmbər və Ali Peyğəmbərə salava zikr edir. Allahümmə sallallahu Muhammedin və Ali Muhammed. Qoca sabahın xeyir. Keçiyəm. Burdan tut. Necə?